Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, Dünya Televiziyasına. Baxırsınız, efirdə DTV Aktualdır. Aktual mövzular ətrafında söhbət edəcəyik qonağımızla. Böyük məmnuniyyətlə qonağımızı sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Aydın müəllim Mirzəzadədir. Aydın müəllim, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Salam. Dünya Televiziyasına xoş gəldiniz. Salam. İcazənizlə söhbətimizə başlayaq. Əlbəttə. Aydın müəllim, ilk sualım bundan ibarətdir. Sülh sazişinin mətni üzərində iş birbaşa Bakı ilə İrəvan arasında aparılır. Bu fikirlər Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyeva aiddir. Hikmət müəllim bu fikirləri Alman qəzetinin jurnalistinə verərkən söyləyib. Buyurun. Bu çox ciddi bir fikirdir. Mən sizə deyim ki, əvvəllər Azərbaycan ilə Ermənistan arasında danışıqlar vasitəçilər vasitəsilə gedirdi. Ya bu ATT Minsk qrupunun həmsədirləri vasitəsilə və yaxud da hansısa bir ölkə rəhbərinin ABŞ, Fransa, Rusiya prezidentinin vasitəçiliyi ilə görüşlər baş tutur, məsələlər razılaşdırılırdı. Amma artıq son dövrdə Azərbaycanın apardığı siyasət nəticəsində elə bir şərait yaradıb ki, artıq biz Ermənistanla vasitəçi olmadan danışıqlara gedirik. Ötən ilin dekabrında, hamının yadındadır ki, aparılan birbaşa danışıqlar nəticəsində Azərbaycan və Ermənistan hamının hamıya prinsipi ilə əsirləri dəyişdik. Düzdür, Azərbaycanda Ermənistan əsirləri deyildi. Onlar Azərbaycan arasında tutulmuş və məhkəmə nin hökmü ilə deməli həbsə məxsus olunmuş Ermənistan vətəndaşları, amma dəyişildi. İndinin özündə də Ermənistanla Azərbaycan arasında müxtəlif məsələlər, o cümlədən sülh sazişi ilə bağlı çox ciddi müzakirələr gedir. Və bu müzakirələrin müəyyən bir nəticə verəcəyinə ümid günü gündən çoxalır. Nə mənada? Əsas fikir ayrılığı birincisi Ermənistan Zəngəzur dəhlizi məsələsini Azərbaycanın təklif etdiyi variantda qəbul etmək istəmir. Azərbaycan bildirir ki, biz ərazimizin bir hissəsinə digər hissəsinə keçirik. Belə olan halda gömrük yoxlaması, sərhəd yoxlaması olmamalıdır. Ortada cəmsi 45 kilometr məsafə var. Eyni zamanda belə bir praktika bugün Rusiya ilə onun Kaliningrad vilayəti arasında var. Belə bir praktika dünyanın müxtəlif ölkələrində var, hansının ki, ərazisi digər ölkənin ərazisində yerləşir. Bu birinci məsələ. İkincisi, Ermənistan uzun müddət sülh müqaviləsini sərhədlərin müəyyənləşdirilməsi məsələsi ilə bağlayırdı. Son dövrlərdə bu məsələdə Azərbaycan mövqeyini qəbul etdi ki, bu sonrakı mərhələdə ayrıca bir məsələ kimi müzakirə edilə bilər. Yəni, əsas nəticə ondan ibarət ki, artıq vasitəçi olmadan danışıqlar gedir. Və hesab edirəm ki, müəyyən bir müddətdən sonra artıq uzaq ölkələrə görüş üçün getməyə ehtiyac qalmayacaq. Bunu ya qonşu Gürcüstan paytaxtında və yaxud da ki, sərhəddə bu görüşləri keçirmək olar. Necə ki, ötən ilin axırlarında Azərbaycan və Ermənistan başnazirlərinin müavinləri Azərbaycan-Ermənistan sərhədində görüşdülər. Bunun özünü, bu görüşün belə bir vəziyyətdə keçirilməsinin özünü artıq müsbət bir nəticə kimi qiymətləndirmək olar. Sülh müqaviləsinin bağlanması tarixi hadisə olacaq. Birincisi, Azərbaycan özünün ərazi bütövlüyünü bizim torpaqlarımızı uzun müddətli iddia edən Ermənistan tərəfindən tanınmasına ayrılacaq. İkincisi, tərəflər bir-birinin daxili işinə qarışmadan və istənilən məsələni dinç yolla həll etmək öhdəliyini üzərinə götürürlər. Sonradan isə iki qonşu dövlət arasında mümkün olan məsələlər barəsində əlbəttə ki, ümumi bir nəticəyə gəlmək olar. Mətbuatda gedən informasiyalara görə artıq bir sıra məsələlərdə razılıq əldə edilib. Ümid etmək istəyərdik ki, çox da uzaq olmayan bir zamanda artıq sülh müqaviləsini bağlamaq mümkün olacaq. Aydındır. Hikmət müəllimin fikirlərini söylədim. İndi isə Nikol Paşinyanın fikirlərini söyləmək istərdim. Belə ki, son vaxtlar Azərbaycan-Ermənistan arasında aparılan danışıqlar müsbət dinamika üzərində gedir. Bu fikirləri Nikol Paşinyan Nazirlər Kabinetinin növbədən kənar iclasında söyləyib. Sülh müqabiləsində ilk növbədə Ermənistan maraqlı olmalı. Azərbaycanla düşmənçilik mövqeyini Ermənistan yaratmışdı.
ve Azerbaycan arasında Ermenistan koşunları var idi. Yani bugün sülh müqaviləsinin imzalanması Ermenistan'a imkan verecek. Azerbaycan ve Türkiye ile sərhədlər açılsın. Ermenistan dünyaya birbaşa çıxışı olsun. Eyni zamanda Azerbaycan ve Türkiye'nin iqtisadi potensialını yaxşı mənada istifadə edə bilsin. Bu baxımdan Ermenistan çalışmalıdır ki, Azerbaycan'ın təklif etdiyi ve beynəlxalq hüquqa zidd olmayan meseleler barəsində dərindən düşünerek bir cevap verə bilsin. Düzdür, ötən il Azerbaycan'ın Ermenistan'a təqdim etdiyi sülh variant, müqaviləsinin variantına cevap 3 aya kadar gecikdi. Hansı ki, bu meseleni kısa bir zamanda düşünerek, ekspertleri cəlb edilerek veya da götür-qoyla cevap vermek olardı. Hal-hazırda bizim cevaplarımız Ermenistan'dadır ve Ermenistan'da növbəti cevapları biz gözlüyoruz. Ve sülh Ermenistan'a gelenden sonra Ermenistan artık özü düştüğü blokadadan özünü çıxarda biləcək. Türkiye, Azerbaycan'da sərhədlər açılacak. Ermenistan'ın xaricə gedən yüklər çox məhdud bıraxılıcılık qabiliyyəti olan Gürcistan yolu ilə deyil, Azerbaycan yolu ilə gedə biləcək. Azerbaycan Ermenistan'a investisiya qoya biləcək. Türkiye ile alaqadar güclənəcək. Düzdür, burada bizim qaldırdığımız bir məsələ var. Bu vaxtıyla Ermənistandan zorla çıxarılmış Azərbaycanlıların Ermənistana qayıtması məsələsidir. Bəli. Yəni bu bizim dədə-baba torpağımızdır. Qərbi Azərbaycana qayıdır. Biz onu ümumi Qərbi Azərbaycan adlandırırıq. Zəngəzurdur, Göyçədir, İrəvandır. Yəni bütün bunların hamısında bizim milyonlarla Azərbaycanlı yaşayıb və onların geri qayıtmaq hüququ var. İş burasındadır ki, vaxtıyla Azərbaycanlıların çıxdığı yaşayış məntəqəsi çoxsunda bugün yaşayış yoxdur. Çünkü Ermenistan'ın insan ehtiyatı yoktu hemen o bölgelerde meskunlaşmak için. Diğer taraftan onların spesifik emek pazarı kent təsarifatı ile maldarlıkla meşhurluğa bir o kadar maraq yoktu. Yani Azerbaycanlılar birinci dedeva torpaqlarına qayda bilərlər. Azerbaycan hemen dövlətdə vətəndaşlıq alıp orada yaşayabilirler ve ümumən götürəndə Azerbaycanlılar harda yaşayırlarsa, həmin ölkəyə ancaq öz tövbəsini verirlər. O ki, qaldı bizim dədəbə torpaqlarımız ola. Yəni, bu məsələni Azərbaycan çox ciddi surətdə qoyur və hesab edirik ki, bu məsələ barəsində geçtiyiz Azərbaycanla Ermənistan arasında bir razılaşma olacaq. Aydın müəllim, Ermənistanın ölkə daxili vəziyyətindən istərdim danışaq. Belə ki, ölkə daxilində generalların həbsi davam edir, məhkəmə prosesləri gedir. Sabiq Müdafiə Naziri Tanayanın da belə deyək, məhkəmə prosesi davam edir. Bütün bu proseslər, bu gərginliklər, bu mitinglər Azərbaycanla bağlanan sülh müqaviləsinə mənfi təsirini göstərirmi? Müəyyən qədər göstərir, amma deyim ki, çox ciddi təsir göstərir, yox, mən bu fikirdə deyiləm. İş burasındadır ki, hakimiyyətdə Paşinyan yoxlab həmin Tanayan olsa da, hakimiyyətdə keçmiş belə deyək, dövlət işçiləri gəlsələr də, yenə Azərbaycanla sülh müqaviləsi bağlamalıdırlar. Və onlar hesab edirlər ki, Azərbaycan öz ərazi bütövlüyünü sual altına qoyacaq. Onlar hesab edirlər ki, Azərbaycan sərhəd məsələsində Ermənistan xeyrinə güzəşdə gedəcək böyük ərazilərimizi çox, çox böyük səhv edir. Geçtiyiz onlar başa düşəcəklər ki, Azərbaycanla sülh müqaviləsi lazımdır. Bu bir məsələ. Digər tərəfdən mən sizə deyim ki, Ermənistanda əlbəttə ki, parçalanma var. Böyük bir cəmiyyətdə parçalanma var. Rəy sorğuları göstərir ki, Nikol Paşinyanın partiyası o birilər nisbətən daha çox dəstəyə malikdir. Bugün Paşinyanın getməsini istəyən insanlar yanaşı, Paşinyanın hakimiyyətdə olmasını istəyən insanlar da var. Düzdür, Paşinyan Azərbaycanın dostu hesab eləmək olmaz. Məhz onun o demişdi ki, Qarabağ Ermənistandır nöqtə, yadıza gəlirsə. Onun dövründə Ermənistan öz qoşunlarını Azərbaycan ərazisindən çıxartmaqdan imtina edirdi. Hətta 10 noyabr 2020-ci il üç tərəfli bəyannaməsi imzalandıqdan sonra Ermənistan öz qoşunlarını Qarabağ ərazisindən çıxartmaqdan imtina edirdi. Və hesab edirik ki, Ermənistan daxilində gedən proseslər
Onlar öz daxili işidir. Azərbaycanın tələbi ərazi bütövlüyünün tanınması, Azərbaycanın bu hissəsi ilə Naxçıvan bölgəsi arasında əlaqələr üçün şərait yaradılması və s. və s. Yəni bunu Paşinyan da onun rəqibləri də yaxşı bilmədilər, özləri üçün nəticə çıxartmalıdırlar. Aydın müəllim, artıq 24-cü ildir, 2024-cü ili yaşayırıq, ilk ayıdır. Artıq yeni ildir də belə. Qərb tərəfi, qərb ölkələri daha nə istəyəcəklər? Onlar məgər Azərbaycanla Ermənistan arasında sülhü istəmirlər? Bilirsiniz, qərb ölkələrini də vahid cəbhə qəbul etmək düzgün deyil. Onların istəyi nədən ibarətdir? Cənab Prezident yeni il təbrikində də məhz onlara ünvanlanan mesajları oldu. Onların istəyi nədən ibarətdir? Cənubi Qafqazda sülh olmasın? Müəyyən dövlətlər istəmir. Məsələn, Fransa açıq şəkildə istəmir. Qərb deyəndə tək Avropanı götürmək düzgün deyil. Kanada tutaq ki, istəmir. Onlar Ermənistanı müdafiə edirlər. Çox təəssüf ki, son dövrdə Hindistan da Ermənistanın müdafiəçiləri cərgəsinə qoşulub. O burada nə itirib və o qazancı nədən ibarətdir, aydın deyil. Yəni, bunlar açıq şəkildə istəmir. Və xəbərdarlıq əlbəttə ondan ibarət edir ki, region işlərinə qarışmasınlar. Regionda gərginlik yaratmaq istəməsinlər. Birincisi, yarada bilməyəcəklər. İkincisi, cəhd etsələr, Azərbaycan tərəfdən layiqli cavabını alacaqlar. Fransanın adını çəkdiniz. Fransa hər zaman öz mövqeyini ortaya qoyub. Yeri gəlmişkən, bugünlərdə bir məlumatla da tanış oldum. Belə ki, Fransa meri bir addım atıb, təxribət yönlü bir addım atıb. Azərbaycan bağının adının dəyişdirilməsi. Harada ki, Xurşudbanın, Atavanın heykəli olub, təbii Azərbaycana aid olan belə deyək də bir bağdır və onun adının dəyişdirilməsi. Bu nə deməkdir? Əlbəttə ki, bu heç də Fransa xalqına, Fransa dövlətinə başıcalığı gətirmir. Azərbaycanla münasibətlərini... Hansı süfdən danışırlar ki, onlar ölkənin içərisində, belə deyək, Fransa... Heykəllə vuruşurlar. Bəli, heykəllə vuruşurlar. Bağla vuruşurlar. Bağın adı dəyişdirilməklə nə demək istəyirsiniz? Biyabırçılıqdır. Onda Bakıda Azərbaycan-Fransa Universiteti var. Adını dəyişəkmi? 132-134 nümrəli fransız dilli təmayüllü orta məktəb var. Bakı Şəhər İcra Hakimiyyətinin üzvəsi. Onda təmayüllü dəyişəkmi? Fransa liseyi var. Adı dəyişəkmi? Bu, yaraşarmı? Dünyaya Janna d'Arc, Victor Hugo, Aleksandr Duma, General De Gaulle kimi şəxsiyyətləri vermiş bir cəmiyyət bugün Macron əlində qalıbdır. Və onun apardığı siyasət ilk növbədə Fransanın maraqlarına zəddi. Onun adına böyük bir ləkədir ki, sən gəl heykəllə vuruş. Əksinə, özünün tolerantlığını göstər, özünün dərin mədəniyyətini göstər. Ermənistanı müdafiə etmək, Fransa nə qazanacaq? Azərbaycanla, Türkiyə ilə dostluq etməyə çalış. Onlarla bir yerdə olmağa çalış. Əlbəttə, bunlar xoşa gəlməyən məsələlərdir. Amma bununla onlar Azərbaycana təsir etmək istəyəcəklərmi, alınacaqmı? Çox böyük şübhəm var. Bəli. İndi isə Amerikadan danışmaq istərdik. Amerikanın Azərbaycana münasibəti. Dövlət kimi münasibətimiz normaldır. Ara-sıra rəsmi səviyyədə anlaşılmazlıq olur. Amma bu da hesab edirəm ki, yoluna qoyulan məsələlərdir. Azərbaycan və Amerika Birləşmiş Ştatlarının bir çox dünya birliyi məsələlərində ümumi baxışları var, birgə hərəkətləri var. Təhlükəsizlik və sülhün qorunması məsələsində birgə fəaliyyətimiz var. Azərbaycan sıradan bir ölkə deyil. Azərbaycan şərqin ulduzudur. Azərbaycan 3-cü dünya ölkəsinin bugün liderlərindən biridir. Azərbaycan şərqin mədəniyyətini, dəyərlərini qorumaqla yanaşı, Avropa dəyərlərinə çox uğurla özündə təsdib edən ölkələrdən biridir. Yəni, Amerika Birləşmiş Ştatları əlbəttə ki, bu məsələləri bilir, qiymətləndirir. Amma bununla belə müəyyən dairələr əlbəttə ki, münasibətləri körləməyə çalışırlar. Məsələn, ötən ilə noyabrın səhv etmirəm, son 5-i idi, dövlət katibinin köməkçisi O'Brien Azərbaycanı hədələ edici bəyanat verdi. Azərbaycan da buna müvafiq reaksiya verdi. Üstündən müəyyən dövr keçəndən sonra dövlət katibi cənab prezidentimizdən həmin şəxsi qəbul etməyə xahiş etdi. Məsələ nümayəndə. Bugünlərdə isə Azərbaycanda
dini azadlıq, tolerantlıqla yanaşı, bəli, bəli. Heç də həqiqətə uyğun olmayan bir bəyanat verdilər. Bax, elə bununla bağlı da istərdim danışaq. Belə ki, Amerika Dövlət Departamentinin Azərbaycanda dini azadlıqların vəziyyəti ilə bağlı kəskin bəyanatı olub. Bax, bu barədə istərdim danışaq. Nəyə əsasən bunu bildirirlər? Hı. Azərbaycanda kilsə fəaliyyət göstərir, sinagog fəaliyyət göstərir. Məqsədləri nə idi bunun? Hesab edirəm ki, müəyyən dairələrin işidir. Yəni, bugün onlarda, daha doğrusu bu il onlarda seçkilidir. Ona görə də müəyyən etnik qrupların ilk növbədə erməni lobisinin səsini qazanmağa çalışırlar. Amma həqiqətə uyğun olmayan bir məsələdir və heç bir halda yalanla, Azərbaycanda olmayan bir məsələni Azərbaycanın çiyninə qoymaqla Azərbaycanı düz yoldan çəkindirə bilməyəcəklər. Aydındır. Aydın müəllim, 2024-cü ildə ilk dəfədir sizinlə DTV Aktual proqramında görüşürük. İlin yekununa nəzər salırıq. 2024-cü ildən nə gözləyirik? Yeri gəlmişkən, Qarabağ və Şərqi Zəngəzura qayıdış coğrafiyası il ərzində necə genişlənəcək? Hamımız vaxtaşırıq. Cənab Prezidentimizin işğaldan azad olunan zonada görülən böyük işlər barəsində məlumatlarını maraqla dinləyirik. Cənab Prezidentimizin həmin bölgələrə səfərləri və həmin səfərlərdə müsbət nəticələr barəsində məlumatlayıq. Bu il daha çox insan həmin torpaqlara geri qayıdacaq. Daha çox kəndlərimiz salınacaq, şəhər mərkəzlərimiz artıq insanları qəbul edəcək. Ən vacib xəbərlərdən biri də ondan ibarətdir ki, deməli, Qarabağ Universiteti fəaliyyətə başlayır. Bu universitet 1973-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə yaradılmış Xankəndi Pedagoji İnstitutunun bazasında fəaliyyət göstərəcək, Xankəndində fəaliyyət göstərəcək. Bu il ilk artıq tələbələrini qəbul edəcək və mən alim dostlarım arasında bir çoxların orada dərs demək üçün artıq müraciət etdiklərini, o cümlədən mən də müraciət etmişəm ki, saat hesabı orada dərs deyə bilərəm. Bunun özü də böyük bir xəbərdir. Bir sözlə, artıq insanlarımız həmin torpaqlara geri qayıdırlar. Bu abad yaşayış məntəqələridir, bu müasir sosial obyektlərdir, bu infrastrukturun yenilənməsidir, bu iş yerləridir, bu turizmdir, bu yeniləşən Azərbaycanın bir necə deyim, obrazıdır. Bir sözlə, 24-cü il, 23-cü ildəkindən daha çox insanlarımızın geri qayıdacağı gözlənilir. Xüsusilə də Xocalıların həsrətinə son qoyuldu. Cənab Prezident çıxışı zamanı Xocalılardan da danışdı, onların qayıdışından da. 2024-cü ildə onların qayıdışı gözlənilir. Ora qayıdış olacaq, Kərkicahana qayıdış olacaq. Xankəndinə qayıdış olacaq. Xankəndinə qayıdış olacaq. Malıbəyli, Meşəli, əgər hansısa kəndin adını səhv dedimsə, səhv edirəm. Ondan o görə ki, o kəndlərdə olmamışam və böyük məmuliyyətlə insanlarımız geri qayıdandan sonra həmin o kəndlərə səfərə gedərik. Bir sözlə, geri qayıdacaq, 10 minlərlə insanın sevincini hər birimiz yaşayacaq. Bəli, 2023-cü il möhtəşəm bir il oldu və biz də bu ilin şahidləri olduq. Buna görə özümüzü çox xoşbəxt sanırıq. Düşünürəm ki, 2024-cü il uğurlarına görə 2023-cü ili də artıq keçəcək. Əlbəttə, bu belədir. 23-cü il artıq ərazi bütövlüyümüzün tam təmin edilməsi ili oldu. Ötən il Füzuli şəhərlə insanlar geri qayıtdılar, Laçına geri qayıtdılar və eyni zamanda bir çox digər sahələrdə də uğurlarımız oldu. 24-cü il birincisi geri qayıtma var, universitetin açılışı var. Həm də bu il çox möhtəşəm bir beynəlxalq tədbirin Azərbaycanda keçirilməsi gözlənilir. Bəli, bəli. İqlim dəyişikliyi mübarizə ilə bağlı COP29 sammit Azərbaycanda keçiriləcək. 110 ölkənin dövlət və hökumət başçısı Azərbaycana, 70 min insan Azərbaycana qonaq gələcək. Bu həm Azərbaycan dünyanı tanıyacaq, həm də dünya Azərbaycanı tanıyacaq. Hesab edirəm ki, bu tariximizdə vacib məsələlərdən biri olacaq. Eyni zamanda Cənab Prezidentimizin 24-cü ili Yaşıl Dünya üçün həmrəylik ili elan etməsi də bizim istiqamətimizi, istəyimizi və eyni zamanda bacarığımızı ortaya qoyur. Tamamilə doğrudur. 2024-cü il daha çox uğur bizə
nəsib edəcək və bu uğuru qazanmaqda cənab prezident təbii ki öndə olacaq. Çünki o sevinci o bizə bəxş edir. Tamamdır. Onun apardığı siyasət bizə bəxş edir. Biz xoşbəxtik ki bizim güclülərin güclü olan liderimiz var. Təşəkkür edirəm. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. İliniz ilimiz uğurlu olsun. Var olun. Hörmətli televiziya tamaşaçıları, Dünya televiziyasına baxırdınız. Efirdə DTV aktual idi. Nəzərinizə çatdırmaq istərdim ki, bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Aydın müəllim Mirzəzadə idi. Və sonda bunu söyləmək istərdim. Təşəkkür edirəm ki, Dünya televiziyasına baxırsınız. Diqqətinizə görə minnətdaram. Sağ olun.